Rəşadətli ordumuz bugün işğaldan azad etdiyi yeni kəndlərin adları açıqlanıb. Bu barədə Prezident İlham Əliyev özünün Twitter səhifəsində məlumat paylaşıb. Belə ki, azad edilən kəndlər bunlardır. Füzuli rayonunun Gecəgözlü, Aşağı Seyid Əhmədli, Zərgər, Cəbrayıl rayonunun Bələnd, Papı, Tulus, Hacılı, Tinli, Zəngilan rayonunun Mincivan qəsəbəsi, Xurama, Xumarlı, Sarıl, Babaylı, Üçüncü Ağalı, Hacıllı, Qıraq, Müşlan, Üdgün, Turabat, İçəri Müşlan, Məlikli, Cahangirbəyli və Baharlı kəndləridir. Eşq olsun Azərbaycan ordusuna.